Fındıq, qoz və şabalıd. Bu üç məhsulun birləşməsindən hazırlanan şirniyyatlar və əlişləri Zaqatalada keçirilən ilk fındıq festivalının əsasını təşkil edirdi. Kiçikdən böyüyə hər kəsin həvəslə iştirak etdiyi festival bir ənənənin əsasını qoyur. Fındıq ağacı əlişlərimiz var, qəşəng fındıq bağları var. Qəşəng fındıqdan məhsullar hazırlamışıq, şirinliyyatlar hazırlanıb, paxlavadır, şəkər buradır, halvadır, digər yeməli şirinliyyatlar hazırlanıb. Bizim qızlarımız, gəlinlərimiz də öz əl işlərini bugün sərgiləyirlər. Bizdə hər evdə bu fındıq, ipə düzülmüş fındıqlar saxlanılır. Qışda uşaqlara, gələn qonaqlara bunlar verilir. Festival iştirakçılarına bu bölgənin qədimə söykənən fındıqçılıq ənənələri barədə geniş məlumat verilib. Bildirilib ki, Zaqatalada ümumilikdə 17 min hektardan çox fındıq bağlarından 13 min tondan artıq fındıq tədarük olunub. Tədarük olunan fındıq ləpəsi isə yerli bazarla yanaşı xarici bazarlara da ixrac olunur. Qonaqlar fındıq, qoz və şabalıddan hazırlanan maraqlı əlişlərinə baxıb, bölgənin zəngin mətbəx nümunələrindən dadıb. Zaqatalada bir çox kənd təsərrüfatı məhsulları yetişdirilir. İnanıram ki, Zaqatalalılar bugünkü festivalın baş mövzusu olan qoz, fındıq, şabalıdı xaricəyə ixrac etməklə bundan sonra da nailiyyətlər qazanacaqlar. Bu cür təbii məhsullara həm Avropada, həm də Yaponiyada çox böyük maraq var. Ümid edirəm ki, gələn ildə belə festival keçiriləcək və mən burada iştirak edəcəm. Fındıqçılıq mədəniyyəti Zaqatalada artıq 100 ildən çox tarixi var. Mən bu fındıqçılıq sahəsində əziyyət çəkən hər bir insanı təbrik edirəm. Biz də çalışasıyıq bir istehsalçılar olaraq həmən fındığın daha da çox ölkələrə, daha da yüksək qiymətə satma, fermerlərə dəstək olma. Festival konsert proqramı ilə davam edib. Hacı Ömər İsayev, İlkin Mirzəyev, Əsmər Nəcməddin qızı, ATV Xəbər.